He, gözünüz aydın olsun aşşallar. Bak, 3 nömrəli internatın yanında ya. Bu 3 dənə, 3 dənə 4 mərtəbəli binalar var idi. Bax, onun yanında ya. İnternat yoxdur. İnternat söküblər. Orada nəsə tikiblər belə, bilinmir. Bu da 4 yola tərəf, 4 yola tərəf. Ha, burada tir var idi. Biz uşaq vaxtı gəlib burada tir atırdıq. Bax, həmin yer, qaqa. Ha, bax, bu da. Bu da bax, həmin bina. 4 yolun yanındakı. Parikmax qızadlar varmış burada. Özləri üçün yaratmışmışlar. Güya dəlləhli eləyəcəklər. Dəlləhli öz başlarında çatladı. Qaqa, burada bax, elə köhnə nətər varmış. Bəlkə də elədi. Bax, putqa məncə elə köhnədən qalandı. O vaxtdan qalan putqadır deyəsən. O vaxtdan qalmış da. Ha, bu da 4 yol. 4 yol, qardaşlar. Bax, bura 4 yoldur. Aptek zat var. Burada Xəlilin apteki var idi orada. Orada Xəlilin apteki. İbiş! İbrahim görürsən adı. İbrahim görürsən. Hə, var ol, var ol. Oxşatdım. Hə. Burada da bax belə. Şükür. Hay Allah. Şuşa Xəlilin. Bax belə. Am. Buna erməninin şeyi. Erməninin. Nədir? Maşını vuruflar. Burada kebabxana zadmış. Donuz uşağı, donuz şey yaradıkmışlar. Gedirəm evimizə tərəf. Axı ki, hamını çəkə-çəkə gəldim. İndi evimi çəkirəm. Qardaşlar, sizi öpürəm. Bağrıma basıram. Allah sizi var eləsin. Bugünə çox şükürlər. Bugünə çox şükürlər olsun.